Sələm yəyəyəy, gözündən əl çəkməyəz, nə çayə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 y
دوزختن آر اهلیه Yanar tuzaktan ağır ehlinim, benim tek şöhle var olmaz. Eraziye mümkün olmayaz, düşse her kimden düşen derde. Kalar çölümde hesretler, kalar çölümde hesretler, elinde ihtiyar olmaz. Tərəkəməçilik ta qədim dövründə bizim kəndin əsas ehtiyacları ödəmək üçün olan bir sahədir. Köçəri həyatla məşğul olmuşum. Xınalıq elə bir yerdə məskunlaşıb ki, yəni orada qeyri bir sahə mümkünsüzdür. Orada sosial problemləri həlləmək üçün sırf qoyunçuluqdan başqa orada heç bir şey mümkünsüzdür. Bir bu dövr üçün demirəm, 1000-2000 il bundan qabaq nəzərə götürsək, Xınalıqda qoyunçuluqdan başqa heç bir şey mümkünsüz olur. Yəni bu dövrdə inkişaf, hərəsi bir sahəni götürüb işləyə bilər, yəni orada bir mədən açıla bilər. Yəni qeyri təsərrüfat olan bir şey ola bilər, yəni bu sahə Xınalıqdan olmaya da bilər. Ancaq ki, bugünkü, bugünə olan tələbat Xınalıq cəmaatının bugün 75% qoyunçuluqdan dolanır. Bura Ağcaqabır rayonunun Nemət Dağı qışlağıdır. Yəni ərazi Ağcaqabır rayonudur. Burada 930 hektar yerimiz var. Yəni dövlət fondunun torpağıdır. Yəni biz icarə deyirik. 15 il icarəmdir. Və biz də bura gələndə ailələr oktyabr ayının 20-sindən sonra, yəni axırına kimi hamısı yığışıb gəlirlər, qoyun kənddən yola salınanda. Bunlar bura gələnə kimi gəlirlər, evlərini şirəliyirlər, təmizliklərini aparırlar. Yəni bu qoyunçuluqla gələn adamlar hamısının gələnə kimi bu gəmrəzi təmizlənir,
qışda yandırmaq üçün nə lazım olduqlarını, onlar ehtiyacları qədər yığırlar. Ehtiyacları qədər yığılandan sonra artıq qalanı qonşu ətraf kəndlər həmişə gəlib aparıblar. Və indi də ki, bəzisi gübrə şəklində aparır, bəzisi isə onu yandırmaq üçün. Bəzən əl çatmaz kəndlərimiz var, onlar aparırlar. Əsas uzunu götürmək və təsərrüfatımızı biraz genişləndirmək üçün gəlirik. Yaylaqda da onu kökəldib satmaq üçün. Bura gələndə heyvanı artırmaq üçün. Ora gedəndə isə onu ətli yeyib satmaq üçün gedirik. Düzdür, bura yaz gələndə də mümkün qədər heyvan kök olanda bir ehtiyaclarımız üçün nə qədər lazımdır, o qədər satırıq. Amma yaylaqda olanda bütün qohum, əqrəba, kimin nə tələbatı var, nə ehtiyacı varsa, bütün ehtiyaclar, toylar, nişanlar hamısı o dövrə təsadüf elədiyi üçün bu vaxt onlar hamısı orada satılır. Qalan da ki, indi cəmaat hamısı biz burada 6 ailə ilə gəlmişik. 6 ailə hərəsi 3 dənə ailənin heyvanını saxlayır. Biri 10 dənə, biri 5 dənə. Əgər bir ailənin 10 heyvanı bura gəlirsə, yəni ona ayda 100 manat pul vermiş olur. Yəni, onu satışda, yəni onun 8-9 quzusu olsa, var da sən 1100 manat pul edir.
Heyvan da bir dəstək olaraq yaylağın çalışır. Və doğanca da olsa biz onu iki dəstək ilə gətirirlər. Gəlib bura çıxandan sonra 300-400 heyvan, baş heyvan düzələndə doğan heyvan. O bir dəstək olur. İndi o yerdəki otdan asılı olaraq o heyvan anabala getməyi, yəni bir 15-20 gün müddətində, ya da 40 gün müddətində saxlanır. Bizim dədə-babalarımız 45 gün küzdə saxlayıblar quzuları. İndi bizdə bəzən imkanlarımız daxilində, arpa ilə, nə ilə saxlayıb, gücümüz çatdığından, yəni heyvan anabalası bıraxırıq, ondan sonra bir 2 aydan sonra ayırıb, quzuna ayırıb, qoyuna ayırıb. Ondan sonra doğulan heyvanlar da sırayla, ikinci doğuş heyvanı, o da 45 gün müddətində toplanır və o da bir dəstə olur. Sonra doğulan körpə heyvan olur və onlara da bir dəstə olur, subay. Sonra da hərəsi bir dəstə quzu ilə və fevralın axırında onlar hamısı birləşib 3 dəstəyə bölünür. Quzu, samal qoyun, bir də subay heyvan. Bundan sonraki, yəni, əsas mart ayının 20-sindən sonra ehtiyacı olsa, yəni sağma başlayır. Həmişə kolxoz dövründə, yəni o məcburi idi. Dövlətə o süt planı var. İndi isə ehtiyacın nə qədər varsa. Yəni o da çox bir zəhmət tələb edən bir iş olduğu üçün. Buna görə bəzi adamlar, yəni bir qədər heyvanındakı payızda doğulması, yəni quruması, bir də yaylağa çıxanda yaylaqda sağılır. Əslində onu idi ki, üstünlük verir, yaylaqda təmiz olurdu yenə süt. Burada biraz gəmrə, heyvan üstü yunlu olur, təmiz süt sağmaq problem olduğuna görə. Burada elə belə ehtiyacın olana qədər. Bunun artığına yəni eləmirlər. Canavar bu fevral ayında cütləşmə dövrüdür. Bu dəqiqə hər bir çoban bilir ki, fevral ayı başlandı, bu iki yanvarla fevral. O vaxtı çox ayıq olmaq lazımdır. Canavar bir dənə yox, ola bilər 10 dənə, 15 dənə ilə hücum edə bilər. Amma qalan aylarda isə 2-3 dənə, yəni bəzi ərazilərdən asılı olaraq Azərbaycan elə bir yerləri var ki, Xızır ayında misal üçün yerlər var ki, orada əl toxunmayan yerlərdə 15 dənə elə payızdan da ola bilər. O, bura üçün əsas bu fevral-yanvar ayında, cütləşmə dövründə onlar bütün qarışır, dəstələr verir. Bu, onda çox olur. Çobanlar da bunu hər halkə özləri də yaxşı bilir. Və bizim də uzaq olan örüş sahələrimiz payızdan yedizdirilib, yatağın dörd bir yanında, yaxın yerdə, ərazidə otlayır. Hansısa bir hadisə baş verəndə onun qarşısını almaq imkanımız olsun. Soyuq olanda hər hal ki, problem daha çox alır. Yəni heyvanın tam gediş, bir var saat 6-da çıxan heyvan getsin, gəlsin. 6-dan 8-də kimi 14 saat vaxtdır. Amma şaxta maroz olanda saat 1-də çıxır, saat 5-də gəlir. Və onda ona kömək üçün, yardım etmək üçün, yəni arpadan zaddan istifadə edirik. Yəni yaza çıxmaq xətirində. Sırf köykəltmək xətirində burada heç nə olmur. Yaza çıxmaq xətirində onları hamısını sıralayırıq. Yəni heyvanın hərəsinə 200 qram, əkiz qoyuna 250-300 qram. Yəni bəzi imkan olanda əkiz qoyuna səhər axşam veririk arpanı. Arıq bir neçə heyvan olsa, bir 100 heyvan olsa, ona da 2 dəfə arpa veririk. O, qışın gəlişindən asılı olan şeydir. Səhər-səhər çobanlar hamısı saat 6-da dönürlər. 6-nın yarısında, yəni bir istəyən çayı zadı hazır eləyib, içib,
Gəlib hələsi subayı çıxarır. Samov qalır bu ətraf yaxın yerlərə. Yəni ondan sonra işığa yaxın bir 10 dəqiqə qalmış. Quzu ilə buraxır, sərdanın sürülür. Ayrılan ayrılır, anabala gedən anabala gedir. Axşam da ki saat 7-nin yarısından ta 8-in yarısı, 9-un yarısına kimi də o baxır indi vəziyyətə, havaya, şəraitə. Soyuq olsa ola bilər 5-də gəlir. İsti olan, yəni havanın yaxşılığı, o mülayimliyi şərtdir burada qoyunçuluğu. Yəni həm qışdır, həm də qoyunçuluğun əsas şərtlərindən biridir ki, odur ki, yəni samal qoyuna soyuq dəyməz. Qoyuna da əslində ayağından soyuq dəyən şeydir. Yer nə qədər moroz olsa, yəni o qədər tez gətirməyirlər, şaxtalı vaxtda. Yəni o da o dövrdə gəlir, ondan sonra başlayır, gedib çay çörəklərini yeyirlər. Paltarın giyinib, gəlib ayrılan heyvanı ayrılırlar dəstələrdən, hansı ki arpa veriləcək. Ölçüb arpalarını verib, tezdən qaytarıb salırlar yerlərinə. Ondan sonra gedib yatırlar. Yəni burada heç bir çətinlik yoxdur. Bir gün hər bir adam gəlsə, bir həftə müddətində bütün o gedən işlərin hamısını əzbər bilə bilər. Amma onun əmizdirilməsi, onun saxlanması, onun yaylağa getməsi, qışlaqda hansı səviyyədə otarmaq lazımdır. Yəni onları öyrənmək üçün illər lazımdır. Və qoyunun hansı dağda nətər özünü aparması, kökəlməsi, yəni qoyun düzdə südləməsi, dağda südləməsi bu proses yəni çox illərin. Ola bilər 25 il, 30 il gedə bilərsən, bunların heç birindən başın çıxmaya bilər. Amma elə adam ola bilər ki, yəni o yəni tam sırf o sahəyə bağlı olar, o bütün hər bir incəliyin öyrənə bilər. Burada çətinlik odur ki, bu iş yəni 8 saatdır işdir. Nə də bu işdən aralanıb harasa gedə bilən bu qış dövründə mümkündür. Yəni qışda hər gün mütəmadi qoyun növüm var, bir gün qayıda bilirsən, bazara gedərsən, ehtiyacları ödəmək üçün. Yaylarda olanda isə 6 çoban olacaq, yəni 5 gün gidib 10 gün qayıdacaq. Çoban dediyi də birinci, onun ən yaxın dostu it fikirləşirsən. Yəni ona at, it, belə şey olmayan da o çoban olmur da. O elə kənddə bir heyvan saxlayan olur, yəni dəstəliyib. Çoban fikri adı gələndə mütləq itlə at olmalıdır yəni. Və bu olmasa itlər, yəni səhər-səhər gedirlər, burada biraz heyvan qalır, görürsən itlər onun dağın deyilir. Bu bir çobanı əvəzləmək deməkdir. İkincisi, gecə rahat girib yatırsan. İt hürəndə durub çıxırsan, bayra baxırsan. Görürsən ki, təhlükə var, yoxdursa, hiss eləyirsən. Adam gəldi, qurd gəldi, quş gəldi, hamısının elə bir qarşısının gecə vaxtı saatından asılı oraya. İkinci də yaylağa çıxanda heyvan hamısı elə bir hala hasar yox. Yəni salmağa balıstan dürük biz bu heyvan salınan yerlərə. Yəni onlar olmayan yer. O açıq səmada ancaq itlər saxlayır onu. Yəni elə vaxt olur ki, dumanda adamın gözü görmür, ancaq itlər onu hiss eləyir, görür. Yəni adama işarə verir ki, filan yerdən təhlükə gəl. Keçən il bir dəstə itimiz var idi. 2 il onlar 5 dənə canavar öldürdü. Amma bizim birin deyindi və bu 2 il, o 2 il müddətində bir dənə heyvanımızı da canavar yemir. Elə belə səhrənkarlıqdan qalıb, örüşdə yiyilən, bala doğub qalıb, başqa şeylə. Hadi gəlsin, elə adamlar olub ki, gəlib bir gün biraz körpə heyvan var idi burada. Yaz ağzı idi, qoyunu yola saldım, itləri yola saldım. Bu gördüyünüz bağıstan altından girib o körpə qoyunu birini ayağını çıxarmışdı, birini də ki, arxa quyruq hissəsini çıxarmışdı canavar. Yəni bununla bilmək olur ki, itin insana verdiyi dəyəri bundan bilmək olar. Nə?
köçə başlayırıq havanın istilənmə prosesini. Biz hər bir səviyyədə havanla işlərimizi qururuq. Ola bilsin ki, may ayının 20-si tərpənərik, ot yaşıl olar, heyvan gedişatı gələcək, suyu olar, qalar may ayının 20-sinə ki. Ola bilər, aprelin 20-si gedərik. O vaxtı ot olmaz, quruyar, quraqlıq olar, tez çıxarıq buradan, çaya deyirik, buradan düşən 3 günlük yol. Çaya düşəndən sonra, ondan sonra özümüz yavaş-yavaş kəndə doğru yürürük. Belə də buranın əsas may ayın 1-dən 15-inə kimi bütün cəmaat tərpənib gedir yaylağa. May ayının axırı da yaylağa çıxırıq. Yəni 15-20 gün müddətində yaylağa çıxırıq. Yaylağa çıxandan sonra da hərəsi gedir, biraz istirahətini eləyir. Ondan sonra ailə uşaqlarını gətirirlər yaylağa. Alaçıqlarını qururlar. Qoyunu ayırırıq quzudan. Qoyunu başlayırıq sağmağa. Mal, buzo, nə varsa, hamısı ayrılır. Sağma layiq olanlar, lazım olan heyvanlar bir dəstə olur. O lazımsız subay heyvanlar da gedir örüşə bir dəstə olur. Və o da sürür ta avqust ayının 20-sinə kimi. Avqust ayının 20-sindən sonra bütün heyvanlar birləşdirilir. Satılan satılır. Və o qalan heyvanlar da bir dəstə olaraq iki nəfər gedib qalmaqla 5 gündən bir növbə dəyişilir. Bu da haradasa sentyabr ayının 25-inə kimi davam edir. 25-indən sonra sentyabr ayının, oktyabrın 15-inə kimi, o da 15-inə kimi biz oradan tərpənirik. Yəni ola bilər ki, sentyabr ayının 25-i ya da oktyabrın 15-inə kimi. Bu 20 gün müddətində biz oradan tərpənib bu qışlaq tərəfə köç edirik. Oktyabr ayında yağış yağsa, yəni bizim nohur dediyimiz o su yığılan anbarımıza su gəlsə, bir o qədər biraz da göy gəlsə, yolumuzu elə gündəlik tamamlayır. Yoxsa Şamaxı dağlarında bir ay qalanımız olur, elə o adam olur, iki ay yarım qalan adam olur. Mən bir il 97-98-ci illəridir bu qışdaq dövründə. Düz dekabr ayının 29-u bura yatağa girmişim. Və heç 60 gün, 70 gün olmamış da buradan tərpənmiş olmuş. Yəni bir mart ayının neçəsi diyalı. Yəni tərpənim belə bu dağlarda orada bir güzəran eləmişim. Tam sırf 2 il quraqlıq oldu. O illər təsərrüfata çox böyük ziyan verdi. Bizim bu kəndin yaşadığı bu cəmaatımızın əsas heyvan saxladığı yerlər. Bəzən olduğu zərdaba köçəmiz də oldu, gidib zərdabda saxlayanda. Hansısa bu qonşu ərazilərdə əkin yerlərində saxlayanlar da oldu. Amma çox əziyyətlə, heç bir tikintisi olmayan alaçıq içərisində qışı başa vurdular. Yəni, gətirdiyi heyvanı salamat balasını alıb aparmaqdan. Şükür ilahiyyə ki, bu neçə illərdir, bu əziyyətlər indi geridə qalıb. İndi Allahın bizə yazığı gəlib, yoxsa qoyuna bilmirəm. Ancaq ki, bu vaxtlar yəni yaxşıdır. Hələlik ki, bu 10-12 il hələlik yaxşıdır. Köç sözü deyəndə köçkün, qaşqın, bu didərgin, bunlar hamısı sözün mənasında bilinir ki, bu çox əzablı bir şeydir. Köçmək deyəndə bu evdən durub öbürsə evə köçməkdir. Yəni köçmək deyəndə bir obadan, bir elindən durursan, başqa bir elə öz elivə gedirsən. Və ikinci bir ev qurmaq. O qoyduğun ev o səviyyədə qalmır. Qışda qar yağır. Gedəndə uçulur, dağılır, nə bilirsən axı, nə tər olur. Buradan ora gedənə kimi 15 gün gedirsən, 15 gün ev qurur. Yəni 15 gün müvəqqəti də olsa o evi qurmaq və onun içində şərait qurmaq. Və onun hər bir əziyyətinə qatlaşmaq özü böyük bir işdir. Onu daha öncədə ki, apar özdəki qoyunla gedəsən.
Bir var gelirsen belinde turistik çeski neyin varsa veşmişkü açtın, onun içinden çıkarttın, öz ve şerait kurdun, yattın. Bu o yorgunluğun içerisinde bir de gece sehere kadar koyunu da korumalısın. Payız gelende ta bura gelene kimi gece saat 12'den saat 3'e 4'e kimi yayılıma gelirler. Yoksa koyun diyen var arkasında. Yani acıyı çıkıp 10 saat, 14 saat, 15 saat hayvan bir yerde oturabilmez. Siyazende olan hamısı keçir bu taraftan gelir o yolu. Yani o yolda keçende bir 150 tesarrufat yerleşir Kuba zonasında. Şimdi bu 150 sürü koyun güne onu durmur. Öyle bir defaya bir 10 gün müddetine hamısı dursa dedim ki yolda hiçbir şey kalmıyor. Gücünden gidip orada çöreği pişiren yok. Hansa bir yaşayış meskenine yakınlaşıp ihtiyacımı götürdün. İkinci güne kimi gereksen gidip harasa çatmaz. Bir de çetinlik her yerde olduğu kimi buranın çetinlikleri daha çok. Səhər görürsən ki, hava pisdir, biraz nəsə tutulub. Sapoq, plaş, şey, hər şey götürürsən ki, bir də geri qayıtmamaq üçün çölçülükdə, yəni heyvanı qoyub da qayıda bilməyəcəksən çöldən. Bu qoyunun balalama vaxtı, payız vaxtı balalayır heyvan. Bu ki, heyvan yatağa gəlib yerəndən sonra da, yəni. Yəni, qoyunun balalayan vaxtı da hər samal qoyuna gedən ayrı, subaya gedən ayrı. İki nəfər də balalı qoyuna gedirlər, bu balalayan qoyunlara da. Yəni, quzunu əmizdirirlər, bir qırağa seçirlər gündəlik. 5 dənə, 10 dənə, nə qədər qoyun gündüzlər doğsa, quzunlara qoyub onu bir qırağdan götürüb binaya veririk. Yenə günortadan sonra nə qədər heyvan doğsa, iki nəfər o gecə qoyunla gedən vaxtda hamısının üstünə qarağanı bağlayırıq qoyunların üstündə bildirsin deyə. Qocuları ayrı, qayınları ayrı, sansız-sansız birlikdə balalarını veririk altına. Ah!
Qiyqədə qərba. Va, 50 şəhər. Fərakət var.